Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Demin kardeş soruşur ki, yani tövbe suresinde olan tövbe suresi neye göre besmelesiz? Yani hikmetleri ne de deyil? Bismillahirrahmanirrahim olmadan nazil olup. Yani evvelde Bismillahirrahmanirrahim kelimesi yoktu. Ayası yoktu. Ve kardeş özü iki tane sebepleri zikir etti. Demek tövbe suresi Kur'an-ı Kerim'de bütün surelerin evvelinde besmele. Yani Bismillahirrahmanirrahim ayəsi keçir və yalnız Tövbə surəsindən başqa. Yəni bunun da iki halı var, iki hal var, iki cavab var bu haqda. Və bu iki cavabdan da iki cavabı da elm əhli buyurub bu haqda ki, ən birincisi odur ki, Tövbə surəsi deməli Ənfal surəsini kamilləşdirən bir surədir. Yəni Ənfal surəsi Tövbə surəsi ilə kamilləşir. Ona görə də orada Tövbə surəsində bəsmələ qoyulmuyor. Bismillahirrahmanirrahim. Yəni İkinci rəydə, ikinci cavab da budur ki, Tövbə surəsi ona görə bəsmələsiz başlayıb ki, Bismillahirrahmanirrahim olmadan başlayıb ki, çünki o ayə, orada cihad ayələri, qital ayələri, yəni döyüş ayələri və orada münafiqlərə olan cəzalar haqqında, onların zəlilliyi haqqında və s. məsələlər haqqında ayələr var. Münafiqlərin sifətləri, və s. Ona görə də Allah Subhanahu taala orada o rəhmət sifətini qeyd etməyib. Bismillahirrahmanirrahim. Yəni əsas bu iki səbəb olaraq zikr olunur. Əsl elm əhli bu iki dənə səbəbi deyirlər. Yəni bundan başqa bir səbəbin olduğunu bilmirəm. Allah bir daha doğrusun.